İqtisadi sahəsində peşəkar təhsil almaq istəyən gənclərə təqaüd təqdim edən Teknes təhsil proqramı ilk məzunlarına yola saldı. Təhsil proqramı elektronika, bulud mühəndisliyi, cavab proqramlaşdırma və kibertəhlükəsizliyi sahələrini əhatə edir. Bu ilin sonuna qədər Teknes çərçivəsində 120 məktəbli 618 tələbə və məzun müxtəlif proqramlaşdırma dilləri üzrə təhsil alması nəzərdə tutulub məzunlarımız əm, Azərkosmos, Azintelekom və Baktelekom kimi şirkətlərdə fərqli layihələri icra etmək üçün əm, onların əməkdaşları ilə çalışıblar. Ə, uşaqlar artıq 6 ay boy boyunca fərqli ə, elektronika sahələrini mənimsiyiblər. Biz 2 gün ard-arda məzun günləri keçirdəcəyik. Bu gün ilk məzunlarımız ə, məktəblilərdir. Sabah isə artıq bulud texnologiyaları, Java və digər istiqamətlərdə ə, tələbə məzunlar ə, məzun olacaqlar və ə, və biz ə, işlə təmin olunman barədə çalışırıq ki, Teknes klubu çərçivəsində ən maksimal dərəcədə ə, onlara dəstək göstərək və eyni zamanda işlədiyimiz tədris mərkəzlərinin karyera mərkəzləri bunun üçün çalışırlar. Kod Mərtəbəli mərkəzində elektronika üzrə təhsil almış 53 məktəbli və bulud mühəndisi cavab proqramlaşdırma və kibertəhlükəsizlikdə 87 tələbə proqramı uğurla başa vurdu. Mərkəzdə keçirilən məzun günündə gənclərə sertifikatlar təqdim edildi. Kod Kodemor, mənim qramada oxuduğum tarixdə müxtəlif elektron dövrələr öyrəndim. Kodları, Arduino proqramını öyrəndim. Arduino proqramında müxtəlif hasan və mühtaqotda yazmağı və digər dövrələrə düzəltməyi. Bu layihədə Bu sensor çəməyli havada çiğ rütubəti və temperatur oxunur. Kompyutera verilir və kompüterin çəməyi ilə sensor sensor vasitəsilə ekrana gətdirilir. Burada havanın rütubəti və havanın dərəcəsi göstərilir. Layihəmiz Firebase-də yadlanır. Biz bu təhsil proqramını çox sevdik və ə, dövlətin bunu maliyyələşdirməsi üçün də çox məmnun olduq. Əm beləliklə mən çox şadam ki, mən buraya gəldim və bəzi kurslardan yararlandım. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin yaradılan nəzdində bu təqətd proqramı o mənim üçün şəxsimdə böyük bir uğurum oldu. Mən bütün müəllimlərinizə təşəkkür bildirirəm. Vaxtda bənəşə xanım olmaqla və inşallah zaman gələr və kodamor məzunlara fəxr edər. GD-dəki təhsil proqramları Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi yanında İnnovasiya və Rəqəmsal İnkişaf Agentliyi tərəfindən keçirilir. Agentlik dövlət-özəl tərəfdaşlığı əsasında ölkədə ikitə üzrə peşəkar kurslarla əməkdaşlıq edir.